Vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Deməli, 6-cı sinif Azərbaycan tarixi kiçik summativ qiymətləndirmə 5-in izahını verəcəm. Deməli izah edeyim. Deməli, birinci sual, Albaniyada neçə dildə danışan tayfaların sayı göstərilir? Əlbəttə ki, bu 26 idi. Bildiyimiz kimi onlardan Udilər, Qarqarlar, Qafqaz dilli tayfalar idi. 7-sinin adı var idi. Deməli, onlardan digərləri Udinlər, Udilər, Qarqarlar, Cərcərlər. Onlar şimal hissəsində yaşamışdı ama. Neyse, bu tip tayfalar vardı və onlar ümumi sayı 26 dildə danışırdılar. Onlardan biri də Albanların eli özü olmuşdu. Sual 2. Əhəmənilər imperiyası dağıldı. Əhəmənilər imperiyası eramızdan əvvəl 330-cu ildə dağıldı. Əvvəlcə 334-cü ildə Qranik, 333-cü ildə İs, 331-ci ildə isə deməli, Qavqamela döyüşündə Makedoniya İskəndəri ağır-ağır məğlubiyyətlər məğlub oldular. Sonra deməli, Dara, 3-cü Dara öz qoşunu geri toplayıb gedib qoşun gətirmək istəyəndə öz dostu Beys tərəfindən öldürülür və beləliklə Əhəmənilər imperiyası dağılır. Sükut edir. Sual 3. Albaniya dövləti yaranmışdı. Eramızdan əvvəl 4-cü əsrin sonlarında yaranmışdı. 4-cü əsrin axırı, 3-cü əsrin sonu. Bəli. Doğru cavab B variantı oldu. Elə Atropatena dövləti də həmin vaxtdır. 4-cü, yəni 10 dəqiq ili var Atropatena dövlətinin. Eramızdan əvvəl 321. Nəysə, sual 4-ə keçid alaq. Alban torpaqlarının çox bərəkətli olmasının faktı hansı müəlliflərin əsərində qeyd olunur? Əlbəttə ki, Yunan Roma müəllifləri. Sağ olsunlar, onların sayəsində demək olar ki, qədim dünya tariximizi bilmək, bilə bilirik. Sual 5. Albaniya təsərrüfatının əsas yeri əlbəttə ki, heyvandarlıq və balıqçılıq mühüm yer tuturdu. Üzümçülük, şərabçılıq, bu biraz absurddur. Balıqçılıq vardı, amma yığıcılıq, Albaniya təsərrüfatında o qədər də yığıcılıq olmamışdı. Yəni, daha çox əkinçilik, maldarlıq. Qısacası, istehsal təsərrüfatına sinif verilirdi. 6. Albaniya əhalisi ictimai vəziyyətinə görə neçə təbəqəyə bölünürdü? Bildiyimiz kimi, Albaniya əhalisi 4 təbəqəyə bölünürdü. Sonra növbəti testin izahı, deməli, Albaniya ərazisindən tapılan ən qədim pullar hansı hökmdarın adından kəsilmişdi? Bu, bildiyimiz kimi, Makedoniyalı İskəndərdi. Eramızdan əvvəl 3-cü əsrin 1-ci yarısından etibarən, o cümlətdən Atropatena adı da kəsilirdi. Sual 8. Albaniya dövləti, Albaniyanın Aniana və Naryaka şəhərlərinin olmasına hansı alim? Əlbəttə ki, Strabon demişdir. Herodot Albaniyanı görməmişdi ümumiyyətlə, bildiyimiz kimi 5-ci əsrdə yaşayıb, amma 4-cü əsrdə Albaniya dövləti yaranmışdı. Musa Kalankatlı isə erkən orta əsrlər dövründə Albaniyanın tarixçisi olmuşdu. Sual 9. Eramızdan əvvəl, deməli, 2-ci əsrdə Aralıq dənizi hövzəsinin ən güclü dövlət. Aralıq dənizi ən güclü dövlət, əlbəttə Roma dövləti idi və bunun qarşısında zonaları Parfiya çıxırdı, lakin buna baxmayaraq Roma və Parfiya arasında Yunanistiyada müharibə gedir. 53-38-ci illərdə döyüşlər olur, lakin ilk döyüşlərdə Parfiya Atropatinanın köməyi ilə qalib gəlir. Lakin sonda Roma dövləti qalib gəlir. Sonra Parfiya dövlət, Atropatina da Parfiyanın təcavüzkarlığından qorxaraq yenidən əks mövqe dəyişdirir və Romanın tərəfinə keçmişdir. Sual, ən sonuncu sual, 10-cu sualdır. Deməli, katakombalar öyrədilmişdir. Biraz səhv yazılıb, öyrənilmişdir. Əlbəttə ki, bu sizcə, əlbəttə ki, bu Mingəçevir və Qəbələ şəhərlərində olmuşdur. Beləliklə, sizə kiçik summativ qiymətləndirmə 5-in izahını verdim. Ümid varam ki, bəyənmiş olarsınız. Növbəti testin izahı isə böyük summativ qiymətləndirmə nömrə 2 olacaq. Sağ olun, salamat qalın, özünüzə müğayyət olun. Kanalıma abunə olmağı və dəstək olmağı unutmayın. Çünki həqiqətən də bu testlərin izahını tapıb paylaşmaq və bu həm vaxt alır, həm işıq problemi olur, həm internet problemi olur, telefon problemi olur. Hər birini nəzərə alaraq mən sizlərin yaxşılığınız üçün çalışıram. Buna görə də əməyimin qiymətləndirməsini istəyirəm. Çox sağ olun təkrar məni izlədiyiniz üçün. Hələlik.